Nəysə, polis saxlayıb məni. Tədbirə çox gecikirəm. Fikirləşdim ki, nə deyim? Dedim ki, bəs mən bibi olurum hal-hazırda, doğuşa tələsirəm. Məni təbrik elədi, qızdı oğlan, qayıtdım dedim qızdı, adı Tuanadı. Yəni elə peşəkardım, yəni master degree səviyyəsində bir dənə yalan atıram. Bəs bu məni buraxdı. İnsanlar var, insanların duyğularından belə istifadə edib, məni buraxdı. 2 gün sonra elə Allah cəzamı verdi. Eyni polis məni saxladı. Qətiyyən həyatı o qədər kayfarik şəkildə yaşayıram ki, unutmuşum adamın üzünü. Qayıtdım ki, biz mən tələsirəm, mən bibi oluram hal-hazırda. Bəlkə ki, baxmayın adı Tuana olar deyəndə belə ayıldım. Həmin adam biabırçılıq, yalanın üstü açıldı. Ya orada başa düşdü də yalan danışdı. Xanım deyəsən, qardaşımızın gündür uşağı olur. Nəysə, gündür danışdıq. Mən bugün çox niyyət edirəm ki, o polis bugün məni tapsın. Çox niyyət edirəm. O polis məni tapsın. O polis bugün məni tapsın. Çünki mən bugün həqiqətən bibi oldum. Düzdür, Tuanamız olmadı, Timurumuz oldu. Ama bibi oldum. Bugün istəyirəm onunla təbrikləşim. Real olarak ki, yalan değil, bu da realdır.